Berlində Ukraynanın bərpasına dair 2 günlük beynəlxalq konfrans keçirilir. Konfrans çərçivəsində Ukrayna prezidenti Volodimir Zelenski ilə Almanya kansleri Olaf Scholz arasında görüş olub. Olaf Scholz konfrans iştirakçılarını Ukraynanın hava hücumundan müdafiəsini gücləndirmək təşəbbüsünü dəstəkləməyə çağırıb və yaxın vaxtlarda Kiyevi 3-cü Patriot sistemi ilə təchiz edəcəyinə söz verib. Yaxın həftələr və aylar ərzində biz Ukraynaya 3-cü Patriot hava hücumundan müdafiə sistemini, IRST, Gepard qurğularını, raketləri və sursatları tədarük edəcək deyə Scholz bildirib.